90-cı illərin əvvəllərində Azərbaycan xalqı yeni bir sınağa çəkildi. Kəndlər bir-birinin ardınca işğal oldu. Xalqımız müdafiəsiz qoyulmuşdu. Düşmənə ordu qurulurdu keçmiş Sovet ordusunun bazasında, bizdən isə ov tüfənglərdə toplanırdı. Bu əsil millətin sınaq günü idi və o zaman qeyrətlilər, vətən üçün, millət üçün mübarizə aparıb ölməyi şərəfli bilənlər toparlandılar, milləti onun hər bir qarış torpağını müdafiəsiz qoymadılar. Hər yerdə xalq cəbhəsinin çağırışı ilə könüllü olaraq insanlar silaha sarıldılar, qeyri-bərabər döyüşə yollandılar. Bütün cəbhə bölgələrində yerli batalyonlar formalaşırdı. O batalyonlar əsasən xalq cəbhəsinin fəalları əsasında formalaşırdı. Sonradan o batalyonlardan minlərlə insan şəhid olacaqdı. Amma çox təəssüf ki, nankor insanlar hakimiyyətə gələndən sonra o batalyonları cəbhə qurub adı altında tərxis elədilər. Ramiz Qəmbər Şuşa xalq cəbhəsinin sədri və Şuşa batalyonunun komandiri idi. Əksər bölgələrdə belə idi. Qonşu rayonların hər birində belə idi. Yerli şöbə sədrləri eyni zamanda batalyon komandiri idilər. Özləri öz ölkənin, millətin daxili imkanları ilə dişlə dırnaqla batalyonlar qururdular və torpağı müdafiə edirdilər. Təkcə Ramizin komandanı olduğu batalyon 157 nəfər şəhid verib. Bir batalyonla. Siz bu son illərdə nə qədər şər eşitmişsiniz, böhtan eşitmişsiniz Azərbaycan xalqının ünvanına, Azərbaycan xalq cəbhəsinin ünvanına. Ramiz Qəmbər Azərbaycan Respublikasının milli qəhrəmanıdır. Amma nə olsun, adını harada işləyəcəksiniz onu? Heç yerdə. Çünki indi Azərbaycanda elə bir hakimiyyət var ki, bu hakimiyyət üçün nə milli qəhrəmanın, nə bu torpaq, bu vətən üçün vuruşanların heç bir qiyməti yoxdur. Əlində silah döyüşən igidlər indi çəkinməyə məcbur olurlar. Çünki sərasər 18 il bu insanlarla öz hökumətləri savaşıb. Hərəsini bir cür bədbəxt eləyib, ölkədən didərgin salıb, məhv eləyib, həbsxanalara salıb. Və bu gün də onlara qiymət yoxdur. Və Ramiz Qəmbərin bəlkə də bu gün tək təsəllisi odur ki, o ruhun, o Şuşanın, çox sevdiyi Şuşanın işğalını görmədi. O şəhid olandan bir həftə sonra Şuşa işğal oldu. Burada bir rəmzi məna da var. Burada hər kəs narahat olmuşdu o zaman. Ramiz Qəmbər şəhid olandan sonra Şuşanı qorumaq olacaqmı? Bəli, Ramiz o acı günləri görmədi. Şuşadan bir həftə qabaq özü şəhid oldu. Sonra da Şuşa şəhid oldu. Və Şuşa şəhid olan zaman 480 nəfər azərbaycanlı da bu müdafiə döyüşlərində şəhid oldular. O zaman o mərd igidlər döyüşdə, səngərdə, vuruşanda fürsətçilər Bakıda, başqa ölkələrdə keçmiş SSR-nin başqa paytaxtlarına özünə kiçik biznes qururdular. Və həmin indi o zamankı o fürsətçilər indi ölkə yönəldirlər. İndi milyarder olublar, indi oliqarx olublar. O şəhid ruhlar isə narahatdır. Bu günləri bizim xüsusi bir təsəllimiz yoxdur bu şəhid ruhlara. Yalnız təsəllimiz ola bilər ki, biz toparlanaq, bir millət olaraq toparlanaq və Azərbaycanı ilk növbədə əsarətdən xilas eləyək. Azərbaycan əsarətdən xilas olmayınca Şuşa da, digər Qarabağ torpaqları da əsarətdən, işğaldan qurtulmayacaq. Ona görə də toparlanağın bu şəhid ruhlarını rahat etməkdən ötürü Azərbaycanımızı və onun erməni tapdağında olan hər bir qarşını düşməndən azad eləyək. Yalnız Şuşada Azərbaycan bayrağının qaldırılması bu insanların ruhunu şad eləyər. Allah rəhmət eləsin.